İstilərin daha tez düşməsi ilə əlaqədar bu il taxıl biçininə erkən başlanılıb. İyun ayının ilk 10 günlüyündən arpa biçininə start verilib. Respublika üzrə arpa sahələrinin 150 min hektarında, başqa sözlə 33%-ində biçin yekunlaşıb. Aqresiv açıq səhmdar cəmiyyətinin bazasında olan bütün kombaynları mövcud yerli rayon bölmələrini təhkim etmişdi. Eyni zamanda dislokasiya vasitəsilə də rayonlara kömək üçün kombaynlar göndərilmişdi. Bildiyiniz kimi dislokasiya uyğun olaraq biz hər zaman Aran rayonlarında biçin daha qızğın kütləvi şəkildə getdiyi üçün dağlıq rayonlardan Aran rayonlarına kombaynlar dislokasiya olunur. Daha sonra isə Dağatay və dağlıq rayonlarında biçinə start verildiyi şəkildə həmin kombaynlar öz ərazilərinə qayıdırlar. Məhsuldarlıq da qənaət bəxşdi. Hazırda orta məhsuldarlıq arpa üzrə 29, buğda üzrə isə 33,4 sentiner təşkil edir. Bugünə dək 417.761 tondan çox arpa, 18.305 ton buğda tədarük edilib. Növbə ilə bizdə növbəlidir, kombay veriblər, gəlib indi sahəmizi bitirik növbə ilə. İndi arpamızı bitirik, sabahda bir üstündə də gedib buğda sahələrini bitəcəyik inşallah. Bol məhsulumuz da boldur, pisdir, yaxşıdır, çox şükür. Hazırda intensiv biçim prosesi əsasən Neftçala, Biləsuvar, Göyçay, Kürdəmir, Ucar, Sabirabad, Salyan, Samux rayonları ərazisində aparılır. Bəzi rayonlarda biçin səviyyəsi 40%-i keçib. Hazırda biçim prosesində 1230 kombayn iştirak edir. Kütləvi biçim prosesində isə sahələrə 1803 kombayn çıxarılacaq. Əli Rızayev, Röya Qarabağlı, AzTV Xəbər.